Ermənistanla şərti sərhədin baza gecən rayonu ərazisində Zot Qızıl Yatağı yaxınlığında baş verən təxribatın səbəbkarları ilə bağlı müzakirələrin getdiyi vaxt erməni mediasında diqqət çəkən müsahibə yayılıb. Axar Nöqtəz xəbər verir ki, müsahibəni Qara Pantera adlı qeyri-hökumət təşkilatının sədri azadlıq döyüşçüsü kimi təqdim edilən Serov Qasparyan verib. Qasparyan Xıraparaka verdiği geniş müsahibəsində hakimiyyət əleyhinə çoxsaylı ittihamla səsləndirib, ermənilərin döyüşçü xalq olması rəvayətini təkrarlayıb və Paşinyanın dişsiz olmasından bəhs edilib. Könülləri silahlanmağa çağıran bu şəxs Zot yatağı ətrafında baş verən toqquşmadan danışarkən heç bir təlimat olmadan yerlərdəki əskərlərin öz şərəfləri naminə cavab tədbirlərinə başlandığını bildirib. Dolayısıyla Qasparyan Zot yatağı yaxınlığında baş verən toqquşmanın həmin ərazidəki erməni hərbi birləşmələri tərəfindən danışıqlardan öncə qəsdən törədildiyini etiraf edib. Onun məntiqinə görə yalnız gücü göstərdikdən sonra Azərbaycan onların istədiyi sülhə razı olacaq. Necə ki 1994-cü ildə atəşkəş üçün varırdılar, Qasparyan bildirib. Qeyd edək ki, təxribatın baş verməsinin səbəbi kimi iki ehtimal irəli sürülürdü. Politoloqların fikrincə, ya Paşinyan bu təxribata şəxsən rəhbərlik edir, məqsədi danışıqlar prosesini uzatmaq və Ermənistan üçün münasib hərbi siyasi şəraitin yetişməsini gözləməkdir, ya da üçüncü qüvvələr Qərbin vasitəçiliyi ilə sülh istiqamətində əhəmiyyətli addımlar atılmasından narahatdırlar və gərginlik yaratmaqla Rusiyasız hər hansı sülhə imkan verməyəcəklərini göstərmək istəyirlər. Qasparyan müsahibəsi ikinci versiyanı gücləndirir. Xatırladaq ki, Zot Qızıl Yatağını Rus şirkəti istismar edir.